Bugün de güzel veriliş olacak eminim. Çünkü insanın xoşbəxtçiliyine hem de o zaman xoşbəxtlik katılır ki, duruşu ile, güzelliği ile, qəlbi ile, gücü ile bir kadının ayağı üstünde meydan oxuduğunu görürsən. Ve bugün elə hanımlardan biri benim qonağımda göstərir radioda. Respublikanın əməkdar artisti, televiziya aparıcısı Nailə xanım İslamzadə. Hoş gəlmişsiniz. Hoş gördük sizi. Necə siz Nailə xanım? Hörmətli tamaşaçılar, dinləyiciləri də hoş gördük. Verişi elə başladınız ki, elə bilim özünüzdən danışacaqsınız bugün. Çox təşəkkür edirəm. Bu sizin qəlbinizin gözəlliyidir. Nailə xanım, deməli mənə elə gəlir ki, sizin evinizdə bir pilates aparatı, yəni də masası var, stolu. Və təbii ki, o pilateslərin yerlənəcəkləri olur, o var. Və siz hər gün səhər durursunuz, bir qəhvə hazırlayırsınız və yaxud da sizin sağlamlığınız üçün önəmli olan bir detoks içki hazırlayırsınız. Daha sonra çıxırsınız, eyvanınızdan o bulvarın gözəl mənzərəsini seyr edirsiniz, maşallah. Daha sonra yod qəbul edirsiniz, nəfəs idmanı edirsiniz, sonra qayıdırsınız pilatesinizi edirsiniz. Siz mənə elə təsirat bağışlayırsınız. Təxminən belədir, amma biraz sıranı dəyişmək olar. Çünki gözümü açan kimi günəşi görürəm. yerimdən qalxmamış günəş, gözümü açan kimi pəncərədən günəşi, doğanda günəşi görürəm. Oradan başlayır günəş. Sonra mən qəhvədən başlamıram günümü. Mən mütləq o detoks içkisi dediniz, o ola bilər. Və yaxud da ki, su, indi hamı bilir bunu, limonlu, zəncəfirli su. Bu mütləqdir, ilıq su. Ondan sonra yeməyim, işə gedirəmsə, işə gedirəm, getmirəmsə olur ki, həmən günün çəkilişi yoxdursa, evdə oluramsa, müəyyən işlərə məşğul oluram və pilates aparatı evdə yoxdur, zalda var, evdə məndə var, başqa aparatlar var. Gözəllik yaşla ölçülmür, bəs nə ilə ölçülür sizcə? Gözəllik sağlamlıqla ölçülə bilər. Mən deyərdim. Çünki sağlam ruhu olan, sağlam bədəni olan insan gözəl olmaya bilməz. Sağlam olmaq üçün də biz qidamızı diqqət eləməliyik, idman eləməliyik. Gözəl olmaq üçün də, gözəlliyin içində Çexov demiş ki, o qədər gözəl şeylər var. Mən bir dəfə çalışdığım ictimai televiziyanın səhər proqramına çağırmışdılar. Gözəl qalmağın sirri falan belə. İnanın, kosmetoloji vasitələr ən axırıncı yerə gəldi. Mən həmişə deyirəm. O qədər şeylərdən, elə şeylərdən başladıq ki biz. Bir də gördük, verilişin vaxtı qutarır, hələ kosmetoloji aparatlardan və yaxud da ki, o istifadə olunan preparatlardan hələ danışmamışıq. Çünki gözəllik, baxın, bizim söhbətimizdə, tərzimizdə, danışığımızda, yerişimizdə, özümüzü təqdim eləmək bacarığımızda, bizim intellektimizdə o qədər şeylər var ki, gözəllik deyəndə. İndi çoxları bunu başa düşürlər, şükürlər olsun ki. Gözlər parıldamırsa, gözlər gülmürsə, yəni onu hansı estetik cərrah və ya kosmetoloq, dermatoloq, yəni o parıltını verən Allahdır. Çünki Allah insanın içinə o qədər gözəl aura, enerji, götürür ki, yəni bu da istərsəməz insan. Çünki mən həmişə deyirəm, bir insanın gözlərinə baxın. Diqqətlə baxın. Parıltı varsa, maşallah, sizin kimi doğrudan gözünüzün rəngi. Güya ki, misal üçün, hər gözü parıldayan insanda o demək deyil ki, problem yoxdur, sıxıntı yoxdur. Sıxıntı problem hər kəsə aiddir. Dərk edə bilər. Sıxıntı mənimdir, problem mənimdir. Onu yansıtmaq lazım deyil. İnsanların fikri, dərdi, problemi, qayğısı eyni olur. Əlbəttə ki, əlbəttə ki. Həm də gözəl insanlar həmişə dedikodu mənbəyi olurlar. Gözəl insanları müzakirə edirlər. Fərqi yoxdur. Necə yaşayırsan, necə işləyirsən, hansı addım atırsan, heç bir fərqi yoxdur. Gözəlsən, səni dedikodunu edəcəklər. Heç məğlub olmusunuz dedikodulara? Ümumiyyətlə, mən dedikodu içinə girə bilmirəm. Həmişə uzaq oluram. Uzaq planlar qurum, nəsə eləyim, belə şeyləri mən bacarmıram. Əqrəb bürcüyəm, çox iradəliyəm, güclüyəm, yəni dedikodu deyənlərə qarşı da çox dayanıqlıyam, belə deyək. Çox da özüm haqqında bir zamanlar olub,
bir zamanlar olub ki, yəni mənə mənfi təsir göstərib. Mənə yox, ümumiyyətlə işlərimə mənfi təsir göstərib. Aha, bu çoxdan olub, amma vaxt keçəndən sonra da onlar hamısı başa düşdülər ki, heç də onların dediyi kimi deyil və onların çoxu da gəldilər. Mən başa düşdüm ki, onlar səhv elədiyini anlayıblar vaxtı ilə. Bunu da zaman göstərdi, amma mən heç kimdən indiyə qədər niyə belə demisən, niyə elə demisən, bu onların öz fikridir. Mən özümə güvənən, öz işimi bilən, mənim hər gecə yatanda vicdanım qarşısında hesabat verə biləcək bir beynim, hisslərim var, Allah var ki, ona hesabat verirəm. Heç kimə hesabat vermək fikrim yoxdur və şükürlər olsun da, mənim haqqımda çox dedikodu da eşitmirəm. Bəlkə də çox az-az insanlardanam ki, sosial şəbəkələrdə, saytlarda haqqımda çox heç mənfi fikirlər oxumuram adətən. Götürəndə də xalqın gözü tərəzidir, baxmayın, böyük mənada. Bir də ki, qıcıqlandırmaq lazım deyil heç kimi. Mən də müəyyən bir insanlara cavab verərəm, ona daş ataram, buna daş ataram, daha çox danışarlar məsəl üçün. Niyə oturam ki? Qoy hər istədiyi kimi olsun da. Hətta belə bir insanın qarşısında mənə elə gəlir ki, o belə var da, belə xasiyyətdə insanlar nə oldu, olmadı, nə isə mənfi fikir bildirməlidirlər. Məncə, biz xasiyyətdə belə davransaq, o mənfi fikir bildirən insanlar da çəkilir öz qabığında durur. Niyə? Çünki daş atmaq olar. Çünki biz ona enerji veririk də, o deyənlərə cavab qaytarsan, onlara və yaxud da ki, onların istədiyi odur ki, cavab alsın və daha da alovlan. Görəcək ki, yox, təsir eləmədi, düz keçəcək. Bütün hallarda mən bu fikirdən razıyam. İki dəfə susacaq sonra. Xoşbəxtlik, huzur, sakitliyi, səssizliyi sevir. Əlbəttə ki. Xoşbəxt olmaq istəyirsiniz, sakit olun. Huzurlu yaşamaq istəyirsiniz, səssiz qalın. Düz demirəm. Hələdir. Belə bir fikir var da, deyir, vaxtında gəlməyən heç bir şeyin önəmi yoxdur. Yəni, bir şeyi vaxtında, zamanda gözləyirsən. Daldan atılan daş kimi. Razısınız fikirlə, yoxsa əksini düşünürsünüz? Ümumiyyətlə, Allah insanın tam bütöv bir, bilirsiniz, mükəmməlçilik yoxdur. Tam mükəmməl bir xoşbəxt olmaq üçün 10 şey lazımdırsa, Allah onun bir beşindən çoxunu veribsə, 6-7, şükür eləmək lazımdır. Onu da olsa, yəni, hamısını gözləyək ki, o da olsun, bu da olsun, bu da olsun. Məncə, biraz təmkinli olmaq lazımdır. Nailə xan, bax, biri bir söz var da, egoist. Düzdür. Hər bir halda bu sözü kiminsə haqqında da işlətsək belə və ya qulağımız hardansa eşitsə belə, kitabda belə oxusaq, bu söz bizə mənfi təsir bağışlayır. Mən istəyərdim, bax, sizinlə biraz bunu araşdıraq. Egoist olmaq doğrudan mı pisdir? Bir var, egoist insanlar odur ki, öz mənliyini hər kəsdən qabaqda qoyur, öz çox təkəbbürlə aparır, təkəbbür. Baxın, təkəbbür deməkdir də, egoist. Mən təkəbbürlüyəm, ancaq özümü düşünürəm. Mən baxmıram ki, studiyada Elnarə var, operatora istədiyim kimi hərəkət edirəm, istədiyimi deyirəm ki, bu mənim xeyrimə olanları deyirəm. Heç kimin mənafiyin, başqalarının mənafiyini tapdalayaraq öz istəyimi yerinə getirirəm. Amma özünü istəmək ayrı şeydir. Hər kəs özünü, xüsusən də qadınlar. Bilirsiniz, qadınların çoxsunu özünü bədbəx hiss eləyir. Çünki özünü sevməyi bacarmırlar, özünə vaxt ayırmağı bacarmırlar. Mən həmişə deyirəm, bəzən qadınlarla söhbə şikayət edirlər, o belə oldu, bu belə oldu, dün taqsir özündədir. Deyir, necə özündədir? Deyim, sən özünə vaxt ayırdın bugün. Niyə şikayət edirsən ki, onu elədim, bunu elədim? Evin işi başından aşıb, köməkçin yoxdur. Niyə hamısını eləməlisən sən bir gündə, bir saatin içində? Orada iş gördün, yoruldun, özünə vaxt ayır. Get bir qəhvə dəmlə, qəşəng çay dəmlə, ayağının üstünə aşır, qəşəng bir şeyə bax, bir musiqi dinlə, onu iç, biraz dincəl, sonra işinə davam elə. O anda ki, da özünü sevmək deməkdir. Əlbəttə ki, səhər yuxudan durdun, vaxtım yoxdur özümə bax. Niyə yoxdur? 15 dəqiqəni mütləq taparsan vaxt. Vaxtın yoxdur, özünə baxma, səhər üzünü yumağa gedirsən də, yuyanda tez əlinə mətbəxtən, məsələn deyirəm də, biraz duru zeytun yağı içində duz. Duz, biraz duz tök, gəl, onunla üzünü sil, sonra da qəşən ilıq suyundan yaxala, üzün işıldayacaq, par-par. Görürsünüz, bax, o işin arasında özünü xoşbəxt hiss eləməyin yolları var ki, özünü, bax, özünü istəmək bundan ibarətdir.
Bir 3-5 xoş söz not edib güzgünün üzərinə yapışdırmaq, soyuducunun üzərinə yapışdırmaq, səhər ayılanda bir mətbəxə keçir də, indi qadında kişi də nə fərqi var ki, əlimizi yuduq, keçirik mətbəxədə bir su içək. Lap elə vanna otağında güzgünün üzərinə vurmaq olar. Qoy elə birinci girdiyimiz yer, əlimizi yuduğumuz yerdə o xoş sözləri götür. Düz demirəm. Buradan hər şey insanın üzərindədir. Pozitiv düşüncələr, o pozitiv yanaşma insanı xoşbəxt eləyir də. Bu psixologiyada da var. Məsələn, biri yıxılır, biraz ayağı cızılır. Cızılır biraz ya burxulur ya da nisbətən amma yeriyir, gedir. Çıxır özündən. Bu nədir? Nəsə bura qoyublar. Ayağımı sındırdım, az da üsyan eləyir. O biri durur, biraz da axsıdır. Şükür ayağım qırılmadı. Və gedir, şükür eləyir, gedir. İnsanlar müxtəlifdir, bilirsiniz. Bu onların o algıları, hər şey. Çalışıb pozitiv olmaq lazımdır. Çox-çox şükürlər olsun Allaha ki, Allah Taala sizə boy, qamət, gözləriniz parıldayır, maşallah. Şükürlər Allah olsun. Bəd nəzərdən uzaq etsin. Bir də var ki, bu qamətə, bu dik duruşa biraz da xarakter. Belə dik durma. Hansı var sizdə o? Çünki sizin qamətiniz və yerişiniz falan elədi ki, mən sizdə onu tuta bilməmişəm hələ indiyə qədər ki, sizdə var bir dənə belə baxmaq o, misal üçün, mən hər şeyi xatırlayıram, kimsə unutmasın. Çox müşahidəçisiniz. Siz yeganə xanımsınız ki, mən onu tuta bilmirəm. Deyirəm, maşallah, Allah Taala elə verib sizə hər şeyi və siz də doğrudan Allahın verdiyi bu əmanətə o qədər qulluq edirsiniz, o qədər xidmət, o qədər qoruyub saxlayırsınız. Bu da çox önəmlidir. Əlbəttə. Amma bir də bilmək istəyirəm, Nailə xanım İslamzadə, ümumiyyətlə, bilirmi o beyin hüceyrəsi varmı sizdə ki, biraz da var, biraz da üstünə? Üstünə qoyur. Yox, bilirsiniz, bu insanın... Həm də səmimi sizə bilirəm, varsa deyəcəksiniz. Yox, bilirsiniz, bu insanın xarakteridir. Mənim anamdan çox şeylər keçib. Mənim anam bəy qızı olub. O kökdən gələ bilər. Oradan ola bilər, heç kim qabağında əyilməmək, hər şeyə təmkinlə yanaşmaq, ümumiyyətlə, xanımlığın birinci göstəricisi öz təmkinini qoruyub saxlamaqdır. Sənə hər söz deyənə qarşı ona cavab verməli deyilsən. Geyiminə diqqət eləməlisən, öz hərəkətinə, tərzinə. Bu ağır gələ bilər ki, mən hər şeyə diqqət edim, amma bunu bir vərdişə çevirsən, bu xarakterə çevirilsə, bu belə də gedəcək. Onda o dik duruş da olacaq. Bir də ki, insanın canında da olmalıdır. Bu belə bir də ki, özünü inkişaf elətdirmək lazımdır. İnkişaf elətdirmək lazımdır. Özünü də oxumaq lazımdır. Harada necə aparmaq, necə yemək, necə durmaq. Bunlar da böyük bir elmdir. Maylaxam, yaralar vücudda deyil. Ruhdadırsa, müalicəsi olar sizcə? Əlbəttə olar. Ruhun müalicəsi də var da. Ruhun müalicəsi, baxın, o ən sadə şeydən yaralanmayan götürək də. Yaralanmayan insan yoxdur da, bir ömür yaşayırsan. Əlbəttə yoxdur. Az yara var, çox yara var, dərin yara var. Bir yara ola bilər, amma çox dərin ola baxın, bilər. Çox yaralar ola bilər, amma cüzi, ləkə kimi ola bilər. Həyatda insan itkisindən ağır yara yoxdur. Ondan dərin, ondan böyük itki ola bilməz. Bir insanı görürsən, görürsən, birdən-birə yoxdur. Səsini eşitmək istəyirsən, görmək istəyirsən. Bu çox böyük itkidir. İndi kainat, enerji, evrənə mesaj göndərmək. Məsəl üçün, bilirəm ki, səyahətlər edirsiniz. Səyahət etdiyiniz ölkələr də inkişaf etmiş ölkələrdir. Orada bizim hələ indi cılız baxdığımız mövzulara daha böyük yanaşırlar. Oradakı auditoriyalar daha böyükdür belə mövzularda. İnanırsınız bunlara? Əlbəttə inanıram. Mən inanıram, amma bir dənə də belə bir fikir keçir mənə ki, elə bil nə isə bir kütlə insanları hamısını bura yönəltməyə çalışır. Hara? Yəni, kainat, enerji, yox, bununla bu, məşğul olur. Baxın, biz nə yeyiriksə ondan ibarətik. Biz nə deyiriksə ona doğru gedirik. Biz indi nəyi düşünürüksə, gələcəkdə o bizim, o kainat, evren deyirlər, türklər, onu bizim qabağımıza çıxarır. Bunun mütləq və mütləq bunun izahı var. Biz nə düşünürüksə, o sekret kitabını oxumusuz da, yəni hamı oxuyub indi, hamı bu barədə biliklidir. Mən indi oxuyuram, Joseph Murphy var. Murphy-ni, bəli, Murphy-ni də kitabı yaxşıdır. Bəli, bu mütləq, indi o kitab oxumusuzsa, bunu sözünüzdə yaxşı bilirsiniz, sadəcə sual verirsiniz ki, yəqin biz bunu müzakirə eləyək də. Baxın, mən sadə bir misal deyim. Mən o gün evləri yığışdıranda, o siyirmələri falan, birdən əlimə belə qırmızı kağızlar keçdi. Baxdım, mənə elə maraqlı gəldi ki, demək mən bunu
bir neçə il bundan əvvəl, bir 8-9 il, bəlkə 7-8 il bundan əvvəl aha yazıb qoymuşdum, mən nələr nələr istəyirəm. İndi baxdım, məhəddəl qaldım. Amma mən sizə deyim, siz biraz da uzaq görənliyiniz, yəqin o his intuisiyanıza görədir, hissiyatınızın gücülüyünə görədir. Çünki indi bu bizdə popülarlıq qazanıbdır. Bilmirəm, mən o vaxtdan mən bunu eləmişdim. Yox, yox, mən o vaxtdan bilirdim, mən bunu çoxdan bilirdim. Mən sizə deyim, mənə ilk dəfə o sekret kitabını 2006-2007-ci ildə, mən Türkiyədə bir rəfiqəm var idi, o mənə hədiyə eləmişdi, o vaxtda mən onu oxumuşdum. Mən deyirəm, amma Türkiyədə onda daha aktual. O mənə hədiyə eləmişdi, aha, türk dilinə tərcüməsini, ondan mən bilirdim, qoymuş. Özüm də yadımdan çıxıb ki, bunları yazmışam. Amma hamısı olub. İndi onlar hamısı olub. Maşallah. İndi mənə belə qəribə gəlir, ay Allah, mən necə bəsit şeylər istəmişəmiş. Amma indi də notlar yazın da. Aha, indi davam eləmək lazımdır. Bəli. Yəni, bunlar hamısı olur. Və bunları mütləq eləmək lazımdır. Baxın, o pozitiv afirmasiyalar, o deyimlər, hər gün güzgəyə baxırsan, deyirsən, bu dəli olmaq deyilim, mən gözələm, mən xoşbəxtəm, mən belə... Bunları deyirsən və bu insanı doğrudan da ona kökləyir və özünü elə hesab eləyirsən. Və mütləq pozitiv düşünmək lazımdır və heç nəyə əvvəlcədən yox demək olmaz. İstəmirəm sözü yoxdur, məndə yoxdur, bu sözü yoxdur, yox, istəmirəm. Bacarıram, bilirəm, əminəm. Bunları, insan bacarmadığı şey yoxdur əslində. Həyatınızda baş verən, xoşbəxt anlara görə nələri güzəşt vermisiniz? Heç nəyə güzəşt verməmişəm. Mən nəyi yaşamaq istəmişəm, onu yaşamışam. Və insanların bir mənalı olaraq başına nə gəlirsə, yaxşı və pis, orta nə gəlirsə, hamısının səbəbi özümüzük. Özümüz necə yanaşırıqsa, mən özümüz seçim eləyirik bunu. Məni bura siz çağırdınız, mən özüm gəldim. Neçə dəfə gələ bilməmişdim, Bakıda yox idim, orada buradaydım. Yəni ki, bu dəfə gəldi, gəlməməyə də utandım. Qismət, Yəni, özümüz seçirik bunu. Həyat yoldaşını özümüz seçirik, işini, işimizi özümüz seçirik. Belə mi deyək, belə mi hərəkət eləyək? Ona görə hər şeyin səbəbini özümüzdə əlbəttə ki, alın yazısında dəyişmək olar. Allaha dua eləməklə dəyişmək olar. Allahdan istəməklə Allah eşidən biləndir hər şeyi. Və hər şeyi Allahdan istəyək və mən istəyərdim, hər kəs də Allahdan istəsin. Çünki Allahdan istəyək olmursa, əlbəttə ki, olmursa deməli zamanı gəlməyib. Demək ki, bu sənin xeyrinə deyil. Artıq 61 yaşım var. Mən zaman keçdikcə görmüşəm ki, nələr istəmişəm, nələr olmayıbsa, necə mənim xeyrimə olub olar? Əlbəttə ki. Amma sonradan baxanda, geriyə dönənə görəm, ay Allah, Allah böyükdür. Nə yaxşı, o vaxtı onu vermədi mənim istədiyi. Amma o vaxtı da mən üstünə düşməmişdim, bu olsun deyə. Sadəcə olaraq istəmişdim, Allah verməmişdi, olmamışdı. Demirəm, belə buna da şükür. Razılaşmaq da gözəl bir deməli, hissi. Deməli, məsləhəti belə imiş. Amma illər üstündən keçəndən sonra gördüm, Allah, nə yaxşı bu iş olmayıbmış. Ondan daha başqa gözəl şeylər qabağıma çıxdı. Ona görə həmişə gözəl düşünmək lazımdır və hər gündə hər şeyə görə şükür eləməliyik. Demək ki, məyus olduğumuz, əlimizin çatmadığını düşündüyümüz, arzumuzu çatmadığımızı düşündüyümüz anlar belə zamanın gələndə bizim xeyrimiz olduğunu göstərir. Əlbəttə ki, amma əlinizdə qoyub oturmaq lazım deyil. Yetər ki, bənə lazımdır, mübarizə lazımdır. Səbr lazımdır, eyni zamanda mübarizə də lazımdır, həyat mübarizədir. İrəli getmək lazımdır, yəni istəyinə doğru getmək lazımdır. Heç nə eləməyim, oturum ki, Allah vermədi, oturum, heç nə eləməyim. Allah buradan bağlayıb ki, sən gid o biri qapını aç. Bəli. Ona görə, yəni getməlisən irəli, bir yerdə dayanmaq olmaz. İndi hər şeyin yeni rənglər aldığı vaxtdır. Çox gözəl bir mövsümdəyik. Hə, belədir. Yəni, bütün mövsümlər gözəldir. Belə hava, insana gülümsəmək, geyinmək, həyatdan həzz almaq istəyir də insan. Yəni, doğrudan torpağın oyanışı çox insana təsir edir. Belədir. Nə gözəl ki, siz gəldiniz. Nə yaxşı ki, biz görüşdük. Mən arzu edirəm ki, sizin insanlara yansıtdığınız, təbii ki, bunu da hər adam görə bilmir. Bunu görmək üçün yəqin qəlb gözəl olmalıdır. Çox şükür ki, mən sizin gözəlliyinizin fərqindəyəm. Bu da çox sağ olun. Siz özünüz də gözəlsiniz. Və mən arzu edirəm ki, 4 mövsüm yaşayırıq da həyatımız boyu, ömrümüz yolunda. Bu ömür yolunda 4 mövsümümüz də bax, bugünkü enerji qədər gözəl olsun, bugünkü əhval oraya da kimi olsun. Amin. Çox sağ olun, gəldiniz Naila xanım. Siz sağ olun ki, dəvət elədiniz. Studiyada qonağım, çox gözəl bir xanım.
Gözəllikdə qalmır, qəlbi də gözəldir. Demək ki, Allahın sevimli bəndələrindəndir. Allah hər zaman onu gözəl, auralı, gözəl enerjili etsin. Respublikanın əməkdar artisti, teleaparıcı Nailə xanım İslamzadə idi. Göstərirdi radio. Sağlam qalın, ruhunuzu da gözəl saxlayın.